Lənkəranda bir nəfərin boğulması ilə nəticələnən bədbəxt hadisə qeydə alınıb. Çimərliklərin birində baş verən hadisə 22 yaşlı gəncin həyatına son qoyub. Hadisə saat 22 radələrində qeydə alınıb. Cəlilabad şəhər sakini Abil Quliyev Xəzər dənizinin Lənkəran rayonunun Sütəmurdov kəndi ərazisində dənizin nəzarət olunmayan hissəsində dostlarıyla birgə çimərkən boğulub. Qeyd edək ki, onun cəsədini batdıqdan bir neçə saat sonra dalğalar sahilə çıxarıb. Yaxınlarının verdiyi məlumata görə Abil Quliyev ali təhsilini yenicə bitirib və bir neçə gündən sonra hərbi xidmətə yola düşəcəkmiş. Meyit daxili və xarici müayinə olunması üçün məhkəmə tibb ekspertizasına göndərilib, faktla bağlı araşdırma aparılır. Cəbir Məmmədov, Sərrah Mirsəfəroğlu, Səs TV, Lənkəran.